Növbəti qonağımızla biz danışacağıq rinoplastika və burun əməliyyatları haqqında. Amma sujetimiz var. Sonra mı? Aha. Və mən istəyirəm ilk öncə... Aha, biz... Aha, bu qonaq üçüncü qonağımızı düzür istəyirəm. İkinci qonağımızla biz danışacağıq damar cərrahiyyəsi haqqında əziz tamaşaçılarımız. Sizin də suallarınız varsa, əgər damarlarınızda hər hansı bir problem varsa, xüsusilə aşağı ətrafların varikoz xəstəliyi haqqında danışacağıq. Bu mövzuda qonağımız təbii ki, daim artıq bizim studiyamızın qonağı olan Xətai Estetik Klinikasının həkim cərrah flebologu doktor Məhəmməd Efendiyevdir. Buyurun, doktor. Salam, xoş gəlmişsiniz. Necəsiniz? Xoş gəlmişsiniz, sağ olun. Buyurun, biz danışaq bugün. Müasir, ümumiyyətlə, tibdə müasir nə yeniliklər varsa, bu haqda biz çalışırıq, tamaşaçılarımızı maarifləndirək ki, əməliyyatlar artıq əvvəlki kimi qorxulu deyil, əvvəlki kimi travmatik deyil, əvvəlki kimi konfortsuz deyil. Və bu mövzuda sağ olsun, dəyərli həkimlərimiz bizə məlumat verir. Sizdə suallarınız varsa, 012-404-3115 nömrəsinə zəng edin və ya Həkim İşi Instagram səhifəsinə öz suallarınızı ünvanlaya bilərsiniz. Biz bugün danışacağıq varikoz xəstəliyi haqqında, təbii ki. Aşağı tıqlan varikoz xəstəliyi, bəli. Aha, buyurun. Məlumat verək, çox geniş yayılmış bir xəstəlikdir. Hər bir ailədə rast gəlinir, qadınlarda daha çox rast gəlinir. Və ümumiyyətlə, bu problem damar dedikdə, damar məfhumu biraz genişdir, həm arteriya var, həm vena var. Lakin aşağı ətraflarının venoz xəstəliyi, varikoz xəstəliyi dedikdə, aşağı ətraflarda olan, venalarda olan problemlərdən gedir. Və səbəblər də müxtəlif olur. Cins götürəndə qadınlarda daha çoxdur, kişilərdə nisbətən azdır və digər səbəbləri götürəndə əsasən burada iş prinsipi, irsiyyət və bunlar nəzərə almaq lazımdır. İrsiyyətdə əsasən kişilərdə daha qabarıq olur, kişilərdə daha çox qabarıq şəkildə üzə çıxır və venaların özləri daha qabarıq şəkildə görsənilir. Və bunlar haqqında ətraflı danışa bilərik biz. Yəni ki, əgər genetik faktora bağlısa, daha çox kişilərdə görürük bu problemi. Hər kisini görmək olar. Amma görür ki, məsələn, kişilərdə ümumiyyətlə vaxtilə heç bir problem olmur, birdən-birə daha qabarıq çıxır üzə. Və soru sualda da görürük ki, kişilərdə çoxu deyir ki, məsələn, irsən var, bunlarda var və bunlar hamısı nəzərə alınır. Həstənin müayinəsində, bəli. Bəs bu varikoz xəstəliyini biz müalicə etməsək, nə kimi problemlər yaşaya bilərik? Yəni, həyatımıza, ümumiyyətlə, varikoz xəstəliyi bir insanın həyat keyfiyyətinə, yaşam tərzinə mi deyim, ümumiyyətlə, necə təsir edir həyatına? Belə baxdıqda insanın özündən də asılıdır, həyat tərzini təsir edir. Bəzi insanlara birbaşa təsir edir, bəzi insanlar vaxtı ilə nəzər yetirmirlər, deyilək ki, heç bir təsiri yoxdur, lakin müəyyən bir vaxt keçdikdən sonra, böyük problemlə yarandıqdan sonra artıq özləri həkimdən əl çəkmirlər ki, bu xəstəlikdən qurtarmaq istəyirlər. Əsas təsirləri nədən ibarətdir? İlkin olaraq aşağı ətraflarda ağrı, ağırlıq və sonra damarların üzə çıxması, nisbətən kiçik diametrdə və sonra daha qabarıq şəkildə, iri diametrdə damarların üzə çıxması və sonra isə artıq ağırlaşmalar gəlir. Ağırlaşmalar həm ki, ətrafda olan, əsasən aşağı ayağın aşağı üçdə birində rast gəlinir, topuq nahiyyəsində daha yaxın nahiyyələrdə rast gəlinir. Belə deyək, baldırın aşağı üçdə birində. Qabıq, qızarma, qızarmadan sonra yaraların əmələ gəlməsi və uzun müddətdə çalışırlar ki, müalicə etsinlər yerli olaraq. Yenə də həkimin müraciət gecikir, ətrafında iltihab prosesi, kəskin ağrılar və belə problemlər yaradır. Yəni, əsas təhlükəlidir bu yaranan yaralarla. Bəli, bəli. Bəs bu xəstəliklərin, belə deyək, yaranmasında yaş məhdudiyyəti varmı? Yəni, hansı yaşdan sonra daha tez-tez biz varikoz xəstəliyi ilə qarşı-qarşıya qalırıq? Statistika görə əsasən 50 yaşından yuxarı daha çox rast gəlinir, müraciətlər daha çox rast gəlinir. Burada da yenə həm ki, varikoz xəstəliyinin baxır hansı stadiyasında yaxınlaşırlar. Kosmetik olaraq, yəni səti damarların, xırda damarların olması adətən aşağı yaş həddlərində yaxınlaşırlar klinikaya. 20 yaşında, 25 yaşında, 30 bu radələrdə. Lakin daha qabarıq şəkildə adətən rast gəlinir. 50 yaşından yuxarı qadınlar daha çox rast gəlinir bu müraciətlə. Yaralardakı təqribən ilə həminki vaxtlara görmək olar ki, 50-60 yaşında, adətən 70 yaşında yaxınlaşırlar ki, görürük ki, ayaqlarında böyük problemlər var, yaralardır və yaxud da ki, trombulardır. Ağırlaşmalarından, yaralarından əlavə bir trombu da qeyd etmək olar. Yəni, tromb
belə baxanda daha təhlükəli sayılır. Nəyə görə daha təhlükəli sayılır? Çünki yaranı biz baxanda adətən estetik cəhətdən kənardan pis görsənməyi bir əlamətidir. Ondan əlavə yerli ağrılar verir. Yəni, xəstə yenə ağrıya dözür müəyyən bir vaxt. Və yaxud da ki, ağrı kəsici, digər mazarlar istifadə etməklə həminki ağrının qarşısını müəyyən bir səviyyədə almaq olur. Və yaxud da ki, corab geyinməklə yaranı ətrafdan izləməsindən qoruyur. Lakin aşağı ətraflarda digər belə deyək, daha kəskin, daha qorxulu ağırlaşma damarlarda olan tromblardır. Bu, yəni filibit kimi göstərmək olar, yəni trombofilibit, filibit bunlar göstərmək olar. Bunlar daha təhlükəli sayılır, qorxulu sayılır. Təhlükəsi nədən ibarətdir? Həmin ki, trombun qoparaq ağcər arteriyasının və tənəfüsü tromboemboliya verməsi və ölümün ani şəkildə olması. Adətən də daha çox rast gəlinir bunlar. Ani ölüm səbəbi olaraq ağcər arteriyasının tromboemboliyası. Ümumiyyətlə, faiz etibarilə ani ölüm səbəbində ən çox görsənilir tromboemboliya. Tromboemboliya da ki, aşağı ətraflarda olan prosesi. Vaxtında müalicə olunmamış varikoz xəstəliyinin nəticəsidir. Bəli. Təəssüf ki. Əziz tamaşaçılarımız, siz bizim söhbətimizə qoşula bilərsiniz. Biz bugün varikoz xəstəliyi haqqında danışırıq və qonağımız Xətay Estetik Klinikasının həkim cərrah flebolog Dr. Məhəmməd Efendiyevdir. Buyurun, suallarınızı 012-404-3115 nömrəsinə və ya həkim alt xət işi Instagram səhifəsinə ünvanlaya bilərsiniz. Biz də məmnuniyyətlə sizin suallarınızı cavablandırarıq. Doktor, bəzən olur ki, bizim müasir flebologiyada bir çox müalicə üsulları var. İndi bu haqda siz daha ətrafı, daha dəqiq məlumat verərsiniz. Amma bəzən olur ki, biz çox eşidirik ətrafımızdadır ki, əşi, xırda damardır da, qoy damaq böyüyər, çıxar, onda gedərəm həkimə. Yəni, bu nə dərəcədə doğrudur və doğrudan da mı, məsələn, biz bu xırda damarı götürdükdən sonra gələcəkdə o böyük damarın yaranmasının qarşısını almış oluruq, yoxsa o damar yenə də yaranacaq o böyük damarlar? Bu xırda damar desək də, burada nüanslar böyükdür. Gələcək üçün də, elə həminki vaxt üçün də. Xırda damar artıq bir siqnaldır. Siqnalıq ondan ibarətdir ki, həminki insanın aşağı ətrafında problem var. Yəni, venoz sistemində problem var və xırda damar vaxtı yaxınlaşmalıdır həkimə. Orada müayənə olunur və çox vaxt hallarda görürük ki, ümumiyyətlə, həminki insanın, təkcə əgər xırda damarlar, cavan yaşlarda məsələn rast gəlinibsə, görürük ki, insanın başqa bir nahiyələrində də həminki damar problemi var. Və vaxtında müalicə nədən ibarətdir? Adətən damarlar yandırılır, skleroterapiya edilir. Əvvəl, çox 20-30 il əvvəl məsəl üçün edilmirdi. İndi son vaxtlarda edilir, skleroterapiya edilir. Lakin həminki skleroterapiya, həminki qısa bir nahiyənin, hansı nahiyədə ki problem var, həminki nahiyənin ləğv edilməsi deməkdir. Skleroterapiya o demək deyil ki, bir dənə iynə vurduq, məsəl üçün, baldırın hansısa bir 3-də 1, kiçik bir 5% nahiyəsinə və digər nahiyələrə çıxmayacaq. Xeyr, elə deyil. Xəstə yenə skleroterapiyadan keçəndən sonra yenə həkim nəzarətində qalmalıdır, həkimin tövsiyələrinə qulaq asmalıdır. Yəni ki, profilaktik cəhətdən həkim məsləhət bilsə ki, corab geyinməlidir, geyinməlidir hansısa bir vaxtlarda. Məsələn, ayağını həddindən çox isti suya qoymamalıdır, qoymamalıdır. Ayaqqabılısından tutmuş, yəni ki, bütün bu tövsiyələrə rəayət eləsə, onların çıxma ehtimalı həddindən artıq aşağı düşür. Lakin rəayət eləməyəndə o damarlar daha da genişlənir, daha da böyüyür və bəzi hallarda həkimlərə qarşı da təkcə görürük ki, müxtəlif nahiyələrdən gəlirlər ki, müəyyən bir yerdə, hansısa bir klinikada həkim ayağımı skleroterapiya edib, gəlirlər yanımıza ki, bəs niyə çıxıb? Buna göstərilir ki, məsəl üçün göstərir müəyyən bir nahiyəni, skleroterapiyanı. Amma damar çıxıb başqa yerdən. Burada həkim heç bir günahı yoxdur. Yəni, skleroterapiya olunan damarların yenidən yaranması mümkündür. Bu, yaranan yeni damarlardır. Yaranma ehtimalı var. Yəni, həkim bilsiniz, yəni ki, burada artıq vurulan preparatdan asıldı. Həkimin etmə qabiliyyətindən asıldı. Bundan əlavə, xəstənin ümumiyyətlə, profilaktik tədbirlərə necə rəayət etməsindən asıldı. Burada böyük bir nüanslar var, biz necə. 100% demək olmaz ki, həm iki nahiyyə vurulub, bu çıxmayacaq. Ola bilsin, məsəl üçün, 100% ilə götürəndə müəyyən bir sahədə skleroterapiya üçün bu artıq olunub, bu göstərilir. İlkin haradasa vurulan vaxtdan olur və sonra keçir. Məsəl üçün, bu xəstələrdə 100% götürək. Skleroterapiya olundu. Ola bilsin, ola bilsin. Haradasa 2 ay, 3 aydan sonra və yaxud da 1 ildən sonra 5% nahiyyədən çıxsın. Ola bilər. Aydındır. Amma çox az faiz hallardır. Çox az faiz hallardır. Aydındır. Eldəniz bəy zəng vurmuşdu, efirə qoşa bilmədiyi təəssüf. 45 yaşı var, hemodializ xəstəsiyəm. Ayaqlarım buz kimi olur.
Gecə 2-də 3-də bir balaca isinir, amma yenidən. Bunun hər hansı bir müalicəsi varmı deyə soruşur. Güman ki, damar probleminə bağlıdır bu da. Damar probleminə bağlıdır, amma ki, burada venoz problem görmürəm. Bu şikayətlərdən adətən olmur. Adətən xəstənin şikayətləri olur ki, ətrafda venoz genişlənmə var belə. Üşütmə, bunun arterial sistemini, məlum, arterial sistemini yoxlamaq lazımdır. Ola bilsin, əlavə olaraq, böyrəkdən əlavə olaraq, həm ki, insanda abiteriya edici endartrit ola bilsin, olsun, başlasın. Adətən olur onlarda. Çünki ümumi damar sistemində, arteriya sistemində problemi olur. Yəni bu venoz damar sistemindəki problem amma ki, deyil. İlkin olaraq doplerografiya olunmalıdır. Arteriyalar yoxlanmalıdır. Arteriyalar yoxlanandan sonra hər hansı bir məsləhətimizi göstərə bilərik. Aydındır. Əziz tamaşaçılarımız, suallarınız varsa ünvanlayın həkim işi Instagram səhifəsinə. Qonağımız Xətai Estetik Klinikasının həkim cərrah flebologu, yəni damar cərrahı doktor Məhəmməd Efendidir. Doktor, bu varikoz xəstəliyi zamanı əsas belə deyək, diaqnostik qızıl standart hansıdır? Əsas ilkin olan qızıl standart həkimin xəstəni görməsi, müayinə etməsi. Bəli. Və ilkin olaraq bir görürsüz deyirlər ki, həkim məsələn orada belə deyək də görməmiş, eləməmiş, mənim ayağımda damarlar çıxıb və damarları nə edəcəksiniz və ondan sonra keçir müayinədə, nə istəyəcəksiniz. Amma xəstələr yenə bildiririk ki, kənardan görməklə xəstəyə nə doplerografiya təyin eləmək olar, nə başqa bir müayinələr təyin eləmək olar. Xəstəni ilkin olaraq görmək lazımdır. İlkin olaraq da xəstəni görəndə ətrafında biz baxırıq, görürük hansı səviyyədə damarlar çıxıb. Və ona uyğun olaraq adətən çox hallarda biz doplerografiya eləyirik. Ultrasəs doplerografiya müayinəsi. Bu da yenə son texnologiyanın nailiyyətidir. Bu Doppler dediyimiz normal UZI aparatı ilə aparılır. Normal UZI aparatıdır, lakin burada daha dərindən damarların yoxlanılmasına gedir. Bəli, onun özünə uyğun olaraq yəni aparatın sonluqları var, onunla yoxlanılır və damarın divarında nəyi yoxlayırıq? Klapan sistemi nə səviyyədədir? Geriyə axın var yoxsa yoxdur? Daha dərin damarlardır, məsəl üçün bud venasında, dizaltı venada və yaxud da ki, daha çox narahatçılıq törədən və səthi görünülən səthi dəraltı vena və onun şaxələri haqqında tam məlumat götürürük. Və işimizi də tam planlaşdırırıq, hansı səviyyədə, xəstə üzərində yarım saatmı, bir saatmı və yaxud da hansı bir müddət ərzində köməli göstərə biləcəyik. Və burada müayənənin üstünlüyü bir nədən ibarətdir ki, biz həm əməliyyatı, həm ki, ultrasəs müayənəsinin altında etdiyimizə görə daha dərindən bilirik ki, hansı damarlar gələcəkdə problem yarada bilər. Burada perforant damarlar deyilir, səthi damarlarla daha dərin damarlar arasında keçid var. Yəni ki, ötürücü var damarlar, perforant damarlar və onları da ləğv edirik ki, gələcəkdə xəstənin ayaqlarında, adətən məsəl üçün, bu damarlardan sonra belə bir yaralar əmələ gəlir. Biz, məsəl üçün, qabarmış damarları ləğv etməklə tam şəkildə bu yaranı sağalda bilmərik. Əvvəl açıq əməliyyatlarda bunu istifadə edirdik. Lakin ultrasəs müayənəsinin altında, həm ki, yaranın ətrafında, indi bu vaxtda gözlə görmədiyimiz daha dərin damarlar, perforant damarları biz skleroterapiya edirik. Sklerant vasitəsi yandırırıq və yaralar çox gözəl effekt verir, çox gözəl də sağalır. Bir də siz dediniz ki, bu dərmanın keyfiyyətindən asılıdır. Yəni, biz təbii ki, həkimə müraciət edirik. Bir xəstə necə bilə bilər ki, ona keyfiyyətli dərman yeridirli damarına yoxsa yox? Xəstəyə adətən bizim klinikada göstəririk ki, özləri də görülür, özlərinin gözünün qabağında dərman qutudan çıxarılır, dərman açılır və xəstəyə istifadə olunur. Alman preparatıdır. Yəni, onu soracaqım ki, bu istehsal olan ölkəyə uyğunmu daha keyfiyyətli hesab edirik, yoxsa tərkibə uyğunmu? Yenə skleroterapiyada da dünyada yenə demək olar ki, bir nömrəli preparatlardan biri Alman preparatıdır. Yəni, Alman istehsal olan preparatlar daha məqsədə uyğundur. Biz ondan istifadə edirik və bizdən başqa da mən müxtəlif yerlərdə konferansiyalarda görürük ki, əsas bundan istifadə edirlər. Dünyada əsas bu Alman preparatlarla istifadə edirlər. Çox böyük bir irəliləyiş var orada. Aydındır. Və mən istəyərdim, biz müalicə metodlarına da keçid alaq ki, müasir flebologiya, müasir damar cərrahiyyəsi bizə nə təklif edir? Bu damarların yandırılması mı deyim, çıxarılması mı deyim, cərrahi yolunun müalicəsi nədən ibarətdir? Biraz internetimizdə də deyəsən problem var. Suallar da yəqin ki, gələr birazdan səsləndirərik. Buyurun. Keçdik müalicəyə. Müalicədə adətən... Bir dəqiqə özür istəyirəm. Buyurun. Müalicədə adətən köhnə haqqında məlumat verərdik ki, böyük kəsiklər olurdu, dişlər olurdu, xəstənin ayağının üzərində böyük bir travmatik əməliyyat olurdu. Nə qədər çalışsaq da ki, çalışsalar da ki, burada problemlər olmasın, yenə xəstə
əməliyyatdan sonraki periodu, dövrü klinikala yatırdı, evdə iş şəraitini qayıtmağı çətin olur. Lakin son texnologiya görə endovenoz lazer ablasiya metodu, yəni ki, damarın daxildən kateter yer edilməklə, şualandırıcı kateter yer edilməklə, həm ki, damarın yandırılması və ləğv edilməsi. Burada bunların özündə də, yəni, həddindən artıq böyük bir yenilik var. Ola bilsin, mən fikirləşirəm, yenə də yeniliklər olacaq və ən son yenilikləri biz çalışacaq ki, öz xəta klinikamızda istifadə edək. Tamam. Təbii ki, Xətai Estetik Klinikası belə deyək, bütün yenilikləri çalışır ki, ilk olaraq klinikada istifadə edək. Ümumiyyətlə, cihaz haqqında məlumat verərdim sizə. Cihaz Almaniya istehsalı olan cihazdır. Bir nömrəli demək olar cihazdır tam şəkildə, yəni Biotech firmasıdır. Bu, öndə gedən firmadır. Özəlliyi nədir, doktor, bu metodun? Özəlliyi nədən ibarətdir? Xəstəyə demək olar ki, kəsi aparılmadan əməliyyatın tam başa vurulması. Ondan əlavə, özəlliklərdən mən sizə bir göstərmək istəyərdim. Adətən bu şualandırıcı kateter vasitəsilə damar yandırılır. Burada bir nüans var, göstərmək istəyirdim. Məsəl üçün, burada iki biz nüansı görürük. Burada bir şualandırıcı var, digər şualandırıcı var. Bu şualandırıcı görür ki, ucu nahiyyəsindən verir şualını və yandırır. Burada ağırlaşmalar ola bilər. Daha dərin venanı yandırmaq olar. Damarın divarını deşmək olar. Belə bir hallar olurdu. Lakin son nailətlərə görə, texnika nailətinə görə, ümumiyyətlə, biotik firmasına görə belə bir dairəvi şəkildə, radial şəkildə şualandırıcıdan istifadə edirik. Və burada daha da yeni, ən sonu ondan ibarətdir ki, iki dənə şualandırıcı var. İki dənə şualandırıcı var. Şualandırıcı nədən ibarətdir? Şuanın iki istiqamətdə yayılması, damar divarını çox zədələməməsi və damarın divarını yapışdırması. Böyük bir nailiyyətdir. Yəni, görürük ki, dairəvi şəkildə yandırır və istifadə edirik. Heç bir kəsik olmur, tikiş olmur, adi prosedura, vena iğnə düşmə şəkilində böyük bir əməliyyat yerinə yetirilir. Yəni, burada damara yaxın venanı mı seçirsiniz, yoxsa uzaq venadan da girə bilirsiniz mi damara? Xeyr, biz problemli damara nəzərə tuturam. Problemli damarda adətən budun yuxarı nahiyyəsində olur problemlər. Əsas kötü deyək, yuxarıda olur. Lakin, məsəl üçün, baldır nahiyyəsindən keçməklə, baldır nahiyyəsindən, məsələn, bu xəstədə haradasa bu baldır nahiyyəsindən keçməklə tam yuxarıda bud nahiyyəsində kimi damar yandırılıb daxildən. Və ondan sonra digər perforantlardakı iğnə vasitəsilə ləğv edilib, belə istifadə olunur. Bəs ayaqda yara varsa bu əməliyyatı etmək nə dərəcədə düzgündür? Yəni, yaranın sağalmasını mı gözləyir, yoxsa olarmı əməliyyat etmək? Xeyr, deməli, əvvəlki müalicələrdən fərqli olaraq, son metodlara görə, son müalicəyə görə endovenoz lazer ablasiyası metodunun üstünlüyü də və gözəlliyi də ondan ibarətdir ki, birbaşa tam müdaxilə etmək lazımdır. Əsas səbəbi yaradan, yaranı yaradan səbəbi ləğv etmək. Ləğv etdikdən sonra ətraf damarlar, həminki yaranı qidalandıran xırda damarlar orada lazer olunmur. Sklerant vasitəsilə həminki damarlar yandırılır və göz qabağında çox gözəl effekt şəklində görsənir ki, xəstənin ayağı sağalır. Aydındır. Əziz tamaşaçılarımız, siz də bizim söhbətimizə qoşulmaq istəyirsinizsə, qeyd edim ki, qonağımız Xətai Estetik Klinikasının həkimi cərrah filoloqu doktor Məhəmməd Əfəndiyevdir. 012-404-3115 bizim əlaqə nömrəmizdir və həkim işi Instagram səhifəmizin ünvanındır. Kimi hansı ünvan rahatdırsa, buyurun suallarınızı ünvanlayın. Və bir tamaşaçımız soruşur ki, anamın 68 yaşı var, damarlarında varikoz xəstəlik var, amma şəkər xəstəlik var deyə əməliyyatdan qorxuruq. Olarmı şəkərli diabet zamanı və yaxud yanaşı? Hansısa bir xəstəlik zamanı bu əməliyyatı etmək risklidir mi? Ümumiyyətlə, şəkər xəstəsindən olan xəstələr, ayağında problemi olan xəstələr çox müraciət edirlər. Ümumiyyətlə, risk götürəndə düzdür. Şəkər xəstəsində olan xəstələr digər nisbətlərə riskli sayılırlar. Lakin bu endovenoz lazer ablasiya əməliyyatında elə riskli sayılmırlar. Nəyə görə? Çünki şəkər xəstə nədən qorxurduq? Yara var, yaranın geç sağalması var, yaranın irinlənməsi var və digər. Bu, endovenoz lazer ablasiyasında yara olmur, daxildən iş görülür. Lakin o demək deyil ki, xəstənin 4 şəkəri varsa, 3 şəkəri varsa birbaşa əməliyyətə götürür, xeyir. Məsəl üçün... Stabil, regulə olmuş şəkər olmalıdır. Belə deyək, tutxanım. Yəni ki, bax, real fakt nədən ibarətdir? Klinikamıza xəstə daxil olur 4 şəkərlə, 350 şəkərlə, 300 şəkərlə. Xəstə
müayinə olunur, şəkər aydınlaşdırılır. İlkin olaraq biz xəstənin şəkərini haradasa 150 səviyyəsinə, 180 səviyyəsinə gətirib salınır əməliyyat önü prosesdə. Burada yenə klinikanın endokrinoloqu məşğul olur, yəni xəstənin istəyi ilə. Əməliyyat önü hazırlıq gedir. Məsələn, şəkərli olan xəstələrdə haradasa 1 həftə, 10 gün, 15 gün ola bilsin hazırlıq gedir ki, əməliyyatdan sonraki fəsadlar olmasın. Tam hazırlıq gedəndən sonra xəstəni götürürük. Əməliyyat vaxtı yenə lazım olan müvafiq dərmandan, şəkər əleyhinə şəkər dərmandan istifadə olunur. Əməliyyat qurtarandan sonra xəstə ilə həm 2 saatda, həm 2 vaxtda çıxır gedir evinə. Xəstəyə yatırılmır. Bəli, bəli. Xəstə yenə planlı şəkildə əməliyyatdan əvvəl hansı müalicəni alıbsa, endokrinoloq nəzarəti altında evdə həm 2 müalicəni alır. Bəzi xəstələr vurğulamaq istəyirəm, şəkərə görə gəlmirlər. Saxlayırlar, elə bilirlər ki, aşağı ətraf nahiyələrində həm iki yara şəkərdəndir. Fikirləşirlər ki, şəkəri biz müalicə etsək, həm iki yara keçib gedəcək. Lakin heç bir effekt vermir. Çünki şəkərdən əlavə həm iki xəstəliyi yaradan səbəb aşağı ətrafın venoz xəstəliyidir. Ona görə kompleks müalicə olunmalıdır. Həm venoz, endovenoz lazer ablasiya olunmalıdır, həm də ki, şəkər qaydası normalsa salınmalıdır. Bir tamaşaçımız soruşur ki, salam, varikoz xəstəliyi xərçəng xəstəliyinin səbəb ola bilərmi? Xeyr, belə bir fakt yoxdur. Yəni ki, ola bilməz. Çox maraqlı suallarınızı bağlayırlar. Və yazır Nuranə xanım, yazır ki, mənim ayaqlarımda, ayağımda damarlar çıxı bilmək istəyirəm, bunun müalicəsi varmı? Yəni, gidərmə müalicəsini soruşurlar. Nə dərəcədə məqsədə uyğundur, ümumiyyətlə? Dərmə müalicəsi. Dərmə müalicəsini götürəndə deməzdik ki, belə bir böyük bir effekt verir. Dərmalar ümumiyyətlə müddətini uzaldır. Və yaxud da ki, məsəl üçün, ayaq aşağı tərəfda yara varsa, varikozu varsa, və yaxud da ki, yara yoxsa da, aşağı ətraflarda ağrılar var, hansısa bir damar çıxıbsa, müəyyən bir preparat vasitəsilə, tanınmış preparatdır, siz də bilirsiniz. O preparat vasitəsilə bəli, çox gözəl preparatdır, aşağı ətrafda olan, damar ətrafında olan ağırlığı, ağrını götürür, lakin o damarın geriyə qayıtma prosesini həll etmir. Təkcə o dərman yox, digər dərmanlar da onun kimi. Dərman vasitəsilə tam müalicə etmək mümkün deyil. Tam müalicə etmək mümkün deyil, yəni yenə də alternativ variant olaraq daha gözəl. Digər, profilaktik sulardan istifadə etmək lazımdır. Və yaxud da ki, filoloqa müraciət etdikdən sonra baxmaq lazımdır. Orada skleroterapiya ehtiyac olsa, skleroterapiya olunsa, əgər qabarıq çıxmayıbsa, baxmaq lazımdır. Aydındır. Bəs əks göstərişlər necə var mı bu əməliyyatların keçirilməsində hər hansı bir əks göstəriş? Kimlərə bu əməliyyatı etmək olmaz? İstər skleroterapiya olsun, istər endovenoz lazer ablasiyası olsun. Endovenoz lazer ablasiya əməliyyatında demək olar ki, əks göstəriş həddindən artıq çox aşağı səviyyə düşüb. 5-2-1% demək olar. Hansı ki, əvvəlki əməliyyatlarda həddindən artıq yüksək idi. Burada xəstənin yaşını nəzərə alırdı. Bəli, daha riskli idi. İndi məsəl üçün 80 yaşında bir xəstə yaxınlaşır. Rahat şəkildə, əgər ayağında problem varsa, razılığını baxırıq. Əgər xəstənin ürəyində kəskin ürək çatışmazlığı və yaxud da ki, klapanlarında və yaxud da ki, botal axacaq deyilir belə. Bu problemlər yoxsa, açıqdırsa da bu əməliyyat olunmur. Əks göstərişlərdən biri odur, hamiləlik vaxtı eləmək düzgün deyil, ehtiyac yoxdur. Nəskleroterapiya nə olursun? Nəskleroterapiya, nə də ki, endovenoz lazer ablasiya əməliyyatı. Bu kimi hallar. Əks göstərişlər var. Bir də dərin onkoloji xəstəliklərdə məsələn ehtiyac yoxdur da. Yəni ki, burada əsas götürülür, birinci onkoloji problem nəzərə alınsın, yerinə yetirilsin. Lakin ola bilər ki, xəstə məsələn indiki onkologiyada çox böyük, həddindən artıq böyük bir inkişaf etmişdir. Həm vurğulayaq da, həm kənarda bizim özümüzə də həddindən artıq yüksək inkişaf edib, dərman preparatından istifadə edirlər. Tam olub xəstəmiz müalicə olunub, müalicədən sonra endovenoz lazer ablasiya əməliyyatını etmişik. Aha, yəni onkoloji xəstəlik müalicə olunur daha sonra. Bəli, bəli, bəli. Endovenoz lazer ablasiya, yəni. Aydındır. Və əziz tamaşaçılar, bir daha nəzərinizə çatdırım. Qonağımız Xətai Estetik Klinikasının həkim cərrah filoloq doktor Məhəmməd Efendiyevdir. Sualarınız varsa 012-404-3115 nömrəsində və ya həkim alt xəti işi Instagram səhifəsində ünvanlaya bilərsiniz. Bugün biz varikoz xəstəliyi haqqında danışırıq və mən əminəm ki, bizi izləyən tamaşaçıların sırasında kifayət qədər çoxdur bu xəstəlikdən əziyyət çəkən insanlar, amma görürsünüz ki, tibb hər sahədə olduğu kimi damar cərrahiyyəsində də, filologiyada da kifayət qədər inkişaf edib və artıq çox komfortlu bir şəraitdə, qansız, bıçaqsız, dərhal evə gedirsiniz, həkim bunu vurğuladı dönə-dönə ki, dərhal evə gedəcəyiniz və əmək qabiliyyətinizə mənfi təsir etməyəcək bir şəkildə bu əməliyyatları keçirə bilərsiniz. Bunun üçün sadəcə Xətai Estetik Klinikasına müraciət etmək kifayətdir ki, Məhəmməd doktor bu mövzuda sizə yardımcı olsun və dünya ilə eyni anda ən son Alman texnologiyası ilə siz damarların böyüklüyündən asılı olmayaraq bu problemdən qurtula bilərsiniz. Və Məhəmməd doktor, bu əməliyyatdan sonra
Rehabilitasiya necə aparılır? Bu xəstələri hansı müddətdən sonra yenidən görürsünüz və ümumiyyətlə həyatlarında, yaşam tərzlərində nələrə diqqət yetirməlidirlər? Uzun oldu sualım. Buyurun. Düzgün sual verdiniz. Bəli. Xəstələr əsasən ən çox o maraqlandırır. Mən sizin nəzərinizə çatdırım ki, yəni ki, xəstələrin mən fikirləşirəm ki, ümumiyyətlə də xəstələrin özləri də bildirirlər ki, çox vaxt əməliyyat olmamasına və ağırlaşmasına səbəblər olur ki, xəstə fikirləşirdi ki, klinikada yatacaq uzun müddət, böyük kəsiklər olacaq və hər hansı məsəl üçün eləsi iş adamları var ki, fikirləşirlər ki, 5 gündən sonra mən işimə qayıtmıramsa, işi batar, ona görə müraciət etmirlər və axırda gəlib ağırlaşmağa çıxardı. Lakin endovenoz lazer ablasiya əməliyyatından sonra xəstə evinə gedir, sabahsı gündən işinə qayıda bilər. Burada xırda bir nüansları nəzərə almaq lazımdır. Xəstə hansı işlə məşğuldur? Fiziki işlə məşğul olanlar haradasa bir həftə, 5 gündən sonra, 10 gündən sonra işinə qayıda bilər. Ofis işçiləri sabahsı gündən və yaxud da ki, digər gündən müəllimələr də onun kimi, taksi sürücüləri də onun kimi. Yəni ki, mən bu risk qrupuna kimlər aiddir, onları nəzərdə tuturam. İşlərinə qayıda bilərlər. Yəni, rehabilitasiya dövrü ola bilsin, birazdan tamamilə etsin ki, bu hansı bir rehabilitasiya dövrünü keçsinlər. Lakin bizim nəzarətimizdə qalmaq şərtilə müəyyən bir vaxtdan biri, 10 gündən, 15 gündən bir gəlir arada bir baxırıq və yaxud da ki, 6 aydan sonra yaxınlaşırlar, baxırıq. Yəni xəstəyə görə dəyişir bu məsələ. Bəli, dəyişir. Mənzurə xanım telefon xəttindədir. Mənzurə xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir, Tutu xanım. Buyurun, sualınızı ünvanlayın. Səsiniz zəif gəldi, Tutu xanım. Buyurun, sualınızı ünvanlayın. Biz eşidirik sizi. Sualım belədir ki, bizdə də belə bir xəstə vardı. Tromb partiyıqdı, beynə vurubdu. Beyin infarktı keçiribdir, qıçında qaşınma vardı, bir qıçındadır. O qıçı o qədər qaşınır, qan çıxarına qədər qaşıyır, yəni qan çıxarına sonra belə deyə, loru dizə deyə, dincəlir. Qaşınması çox olur, şişi vardı, damar xəstəsidir, yəni bu haqda məlumat almaq istəyirdim. Necə də ki, bir gözündə də bunun zəiflik vardı, tutulma vardı. Mənzurə xanım, xəstəniz yataq rejimindədir, yoxsa necə? Yox, yox, yataq rejimində deyil. Aha, aydındır. Yaşı necədir? 28. 28 yaşında beyin infarktı keçirdi. Aha, beyin infarktı keçirdi. Yəni, trombla əlaqələndiriblər. Hə, trombdur. Aha, aydındır. Aydındır mı sual? Aydındır. Təşəkkür edirik zənginiz üçün və maraqlı sualınız üçün. Bəzə belə də olur ki, çox maraqlı xəstədir, bəli. Yaşı olaraq da çox gəncdir. Orada baxmaq lazımdır. Səbəb ayaqda olan venoz xəstəlikdən, trombdan, ətrafdakı venoz problemi olan trombdan olub. Baş nahiyyəsində, beyin nahiyyəsində və yaxud da ki, başqa bir səbəbdən. Lakin buna baxmayaraq, biz həmki xəstəyə tam müayinə eləmək lazımdır, aşağı ətrafları. Yəni, o yaranı qaşındıran səbəb nədir? Səbəb nədir, bəli. Əgər baxarıqsa, orada ola bilsin, varikoz genişlənmə var, cavan yaşlar çox yaxın, varikoz genişlənmə varsa və orada trom varsa, bu artıq həmki xəstəyə üçün həyati riskdir. Bəli, hətta belə bir halda olubsa. Və həm əməliyyat olunması labid ola bilər. Nəyə görə? Çünki həmki tromların qalxma yolları tam bağlanmalıdır. Tam bağlanmalıdır ki, gələcəkdə bu kimi hallar olmaz. Amma biz bilmirik səbəb nədən olub beyin nahiyyəsində. Ola bilsin, bəzi hallarda xəstələr düzgün məlumat vermirlər. Lakin hər hansı bir ehtimallar varsa, bunların hamısı götürülməlidir. Yenə həmki xəstəyə beyin nahiyyəsində problem olduğuna görə, narkoz verilmədiyinə görə bu əməliyyat daha göstərişdir, tam göstərişdir. Baxıb, dopteriqrafiya eləmək lazımdır. Yəni, istənən halda ilk öncə o damarları dopteri müayinəsindən keçirdib, daha sonra qərar vermək lazımdır. Biz baxmalıyıq, hansı nahiyyədə risk varsa, həmki nahiyyə ləğv olunmalıdır. Aha, aydındır. Kömək göstərmək olar. Aydındır. Sahibə xanım, hər vaxtınız xeyir olsun. Ağibətiniz xeyir olsun. Buyurun, sualınızı ünvanlayın. Xan, sizi də salamlayıram, həkimə də salamlayıram. Əleykümə salam. Bax, mənim bacımın bir 58 yaşı olar. Onda damar çölə çıxmayıb, ancaq onda qızartılar olur. Payızla yaz fəslində. Mən bilmək istəyərdim ki, ona el arasında qızıl yel deyirlər. Onu həkim nə deyə bilər? Yaxşı, gəlin soruşaq görə həkim nə deyə bilər? Təşəkkür edirik sizə zənginiz üçün. Həkim nə deyə bilərsiniz? Sözünü qalsa özüm soruşmaq istəyirdim. Görəsən, istilik varmı, qızıl yel əlamətləri varmı? Sahibə xanım, telefon xəttindəsiniz, yoxsa sağolaşdıq uşaqlar? Özü dedi. Getdi, aha, yaxşı, o zaman. Qızıl yel xəstəliyi, qızıl yel xəstəliyi sırf dəri xəstəliyidir, lakin yaranma səbəbləri müxtəlifdir. Bu haqda geniş danışmayaq. Lakin bəzi hallarda trombofilibit yerli, məsəl üçün, bu kimi hallarda gətirib qızıl yel xəstəliyindən çıxarda bilər. Səthi damarda tromb uzun müddət qalırsa, qızıl yel də qoşulur.
Artıq xəstə yaxınlaşır, ətrafına baxırıq, görürük, böyük bir şəkildə qaraltı var ətraf nahiyələrində. Sırf trombun üzərinə, aşağı ətrafın varikoz xəstənin üzərinə atmaq olmaz. Lakin xəstəni tam söhbət etdikdən sonra, tam anamnezi aydınlaşdırdıqdan sonra görürük ki, xəstə vaxtı ilə qızıl yer xəstəliyi keçirib. Bu xəstəyə baxmaq lazımdır. Ola bilsin, hər hansı bir qaşınmadan, hər hansı bir cızıqdan dərə üzərində ondan yaranıb qızıl yel. Və yaxud da ki, damar trombuna. Çox güman ki, damar əgər tromblar görsənmirsə, eləmirsə, ola bilsin, aşağı tərəfdə varikoz xəstəliyi həminki xəstədə yoxdur. Səbəbini aydınlaşdırmaq lazım, həminki qızıl yelin nədən olub. Aydındır, aydındır. Əziz tamaşaçılar, suallarınız varsa 012-404-3115 nömrəsinə zəng edin və həkim işi İnstagram səhifəsini ünvanlaya bilərsiniz. Qonağımız Xətai Estetik Klinikasının həkim cərrafı bulğu doktor Məhəmməd Efendiyevdir. Həmçinin Məhəmməd doktor maraqlı belə sujetlərini Xətai Estetik Klinikası İnstagram səhifəsində də paylaşır. İstəyirsiniz elə oradan da daxil olun, ara-sıra çox maraqlı məlumatlar olur. Ən çox xoşuma gəlirdi, məni də arada salırlar o roliklərin içinə. Kimdir? Təranə xanımdır. Telefon xəttində. Təranə xanım, hər vaxtınız xeyir olsun. Bəli. Buyurun, sualınızı ünvanlayın. Xoş eşitdik. Xanım, mənim oğluma əməliyyat olunub əyağından da. Elə bil, arterial damarda tromb olub. Burger xəstəliyi, burger. Onun fəsadlarını bilmək istəyirdim ki, nəsə bir fəsadı ola bilər. Aydındır, təşəkkür edirik. Biraz mövzudan kənar oldu ama. Mövzudan kənardır. Arterial üzərində olan problemdir. Fəsad, yəni ki, öz həkimlə müraciət etsə daha yaxşı olar. Yəni ki, fəsad... Əməliyyat olunan. Bəli. Bilmək olmur, nə əməliyyat ediblər, necə ediblər. Yəni, fəsad çox şüman ki, inşallah ki, olmaz. Aydındır. Bu, arterial problemdir. Aydındır. Bizim son 2 dəqiqəmiz qalıb. Belə bir sualda ünvanlayıblar ki, uşaqlıqda varikoz genişlənmə var. Bu, təhlükəlidir mi? Uşaqlıqda varikoz genişlənmə? Uşaqlıqda demək olmaz, uşaqlıqda kənar, uşağı ətrafında olan varikoz damarlarının genişlənməsi olur. Adətən paralel olur aşağı ətraf varikoz xəstəliyinə. Ginekoloq nəzarətində olmalıdır, ikin olaraq. Ginekoloq nəzarətindən başqa filiboloqda müraciət edə bilər. Paralel olmalıdır. Paralel olmalıdır, bəli. Və son sualımı ünvanlayayım sizə. Mövsümün fərqi varmı bu əməliyyatların aparılmasına? Deyək ki, yayda mı etsək daha yaxşıdır bu endovenoz lazer ablasiyanı, yoxsa qışda mı etsək daha yaxşıdır? Endovenoz lazer ablasiyası üçün ümumiyyətlə fəsil önəmi böyük rol daşımır. Bir dənə burada xəstələrə narahat edən nə olur? Corab olur. Çünki endovenoz lazer ablasiya əməliyyatından sonra ikinci sinif corablar geyinirlər. Onlar daha sərt olur, daha möhkəm saxlar. Haradasa bir 20 gün geyinirlər. Ola bilsin, yay aylarında Bakıda isti çox olduğuna görə, avqust ayında həddindən artıq isti olduğuna görə, iyul-avqust aylarında xəstələrin bəziləri geyinə bilmədiyi üçün məsləhət deyil. Bəli, lakin qışda məsləhətdir, problem yoxdur. Yəni ki, böyük bir rol oynamır. Bir də ki, skleroterapiya yayda məsləhət deyil. Deyil. Məsləhət deyil, bəli. Həm ki, vaxtda yenə xanımlar, məsələn, uzun müddət haradasa bir ay geyinmədilər corabları. Ona görə çalışsınlar iyun, iyul, avqust aylarını skleroterapiya məsləhət bilinmir, bəli. Məncə də qışda əməliyyat olunub, artıq yayda çimərlikdən doyunca istifadə etmək daha məqsəd uyğundur ki, bundan sonra yəqin ki, çimərlik əks göstəriş deyil, düzdürmü? Günəşlənmək və s. bu əməliyyatlardan sonra. Xeyr, əks göstərişdir. Tam şəkildə çünki müalicə olunur. Bilsiniz, bu endovenoz lazer ablasiya əməliyyatı onun üçün çıxarılmıyıb ki, xəstə müvəqqəti şəkildə və yaxud da kimdən görəsə yaxşı görsənsinmi deyə və yaxud da ki, müvəqqəti qorunsun. Onun üçün deyil. Sağlam həyat, corabsız ayaq, tam şəkildə insan özünü sağlam hiss eləməlidir. Ümumiyyətlə, unutmalı ki, əvvəllər bu xəstənin belə bir problemləri olur. Damar problemi olur. Aydındır. Bunun üçün də nə etmək lazımdır bu damar problemlərini unutmaq üçün? Müraciət etmək lazımdır Xətai Estetik Klinikasının damar cərrahiyyəsi şöbəsinə. Çünki həkim cərrah-filiboloq doktor Məhəmməd Efendiyev Alman texnologiyasını ən son üsulu dünya ilə eyni anda məhz Xətai Estetik Klinikasında bu əməliyyatları icra edir. Mən sizə təşəkkür edirəm. Yenidən inşallah görüşərik. Xətai Estetik Klinikasının bütün heyətini buradan salamlayırıq. Sizə yavaş-yavaş yola salım. Və təbii ki, bizim bir təşəkkürümüz var. Daha doğrusu, iki təşəkkürümüz var. İlk təşəkkürümüz bizim dostumuz Medex MMC-yədir. Verilişimizdə göstərdiyi təşkilatı dəstəyə görə
tibbi, kosmetoloji, laborator və sanator kurort avadanlıqlarının satışını, quraşdırılmasını və texniki servisini, o cümlədən tibbi səhv məzləmələrinin satışını həyata keçirən Medics MMC-yə dərin təşəkkürümüzü bildiririk. Medics MMC-yə tibbi və laborator avadanlıqlar, kosmetoloji və spa avadanlıqları, həmçinin koklear implantologiya və eşitmə cihazları, həmçinin tibbi sərf məlzəmələri, yəni xəstəxanada işlətdiyiniz məlzəmələr, həmçinin texniki servis və təlim üçün, satış mərkəzi və depo işləmləri üçün, həmçinin də layihələndirmə və konsaltinq xidmətləri üçün məhz Medics MMC-yə, Medics tibb şirkətinə müraciət edə bilərsiniz. Çünki doğrudan da keyfiyyət axtarışındasınızsa və tibb müəssisənizin yüksək standartlara cavab verməsini istəyirsinizsə və yüksək servis istəyirsinizsə, təbii ki, keyfiyyət anlamı ilə eyni mənaya gələn Medics MMC, Medics tibb şirkəti sizin xidmətinizdədir. Və geyimim üçün də keyfiyyətli xanımların, maraqlı xanımların, maraqlı seçim axtaran xanımların ünvanı olan Metroparkın 3-cü mərtəbəsində yerləşən Rinascimento mağazasına təşəkkürümüzü bildiririk. Qeyd edim ki, Rinascimento Made in Italy-dir. Buyurun, müraciət edin və zövqlü, ən əsası isə keyfiyyətli geyinin.